kadrlar Milli Yığma Komandanın üzvü Bəhram Rəcəbzadəyə məxsusdur. 7 yaşından kickboksla məşğul olan idmançımız bugün Dünya Avropa Çempionu İslam Həmrəliyi və Dünya Oyunlarının qalibidir. Ötən ay onun nailiyyətlərinin sırasına daha biri yazılıb. O, dünyaca məşhur Glory Grand Prix-sində gümüş medal qazanaraq vətənə geri dönüb. Tournament final, Bəhram Rəcəbzadəyə. Mən həm 95 kilo çəki dərəcəsində, həm də ağır çəkidə dünyada ikinci yerdəyim. Bu, Azərbaycanda ilkdir. Azərbaycan Federasiyasında ilk idmançıyam ki, gedib bu böyük təşkilatda döyüşüb və bu gözəlləliklər qazanıb. Altın qurd ləqəbli Bəhram Rəcəbzadə həm də ağır çəki üzrə dünya reyting cədvəlində ikinci yerdədir. Milli komandanın baş məşqçisi deyir ki, döyüşlərin çoxluğundan buradakı məşqlərdə iştirak edə bilməsə də, professional getdiyi 58 döyüşün 57-sindən qalib kimi ayrılıb. Bəhram Glory təşkilatının 95 kilogramdan da 95-dən ağır çəkidə, yəni super ağır çəkidə, dünya ikincisi, reytincələrində dünya ikincisidir. Bəhrama Glory təşkilatının yeni müqavilələr təşkil olunur və bu müqavilələr əsasında da döyüşlərini davam etdirəcək. İdmançımızın indi əsas məqsədi Glory-də yeni kəmər qazanıb onu ringdə müdafiə etməkdir. Biz də ona bu yolda uğurlar arzu edirik. Günay Sevinç, Novruz Kazımov, Günel Habirqızı, ASTV Xəbər.